Azərbaycanda nömrə 1 verilişində nə yaxşı ki, mən də əziz dostlarımızla Mehdi Hazı xanım. Nömrə 1 verilişdə inşallah. Çox təşəkkür edirəm. Amma indi nömrə 1 deyisə elə bilməyin deməyəcəm. Bu mahnı elə bil gülüm gülümdür. Sözün dəyişmişsiniz. Nə niyə mincisin? Nə də sənin də işin geçsin, onun da işin. Bəli, bəli. Elə oldum, ha? Ya biraz rus demişdə nidarzmeniyalar oldu. Yəni anlaşılmamazlıqlar oldu. Özbaşınalıqlar var idi. Onları aradan qaldırdıq. Nöqtə qoyuldu, hər şey qaydasındadır. İndi işte. Axırda kim oxuyacaq onu? Mənimdir də qardaş. Bizimdir. Yəni bizim sevənlərimizindir. 2016-cı ildən Gülüm Gülümün sözləri də musiqisi də mənə aiddir. Arada biraz xəstələndim. Reanimasiyaya düşdüm bir il. Adam reanimasiyaya düşəndə nəyi var aparırlar? Hə, boşluğu doldurmaq üçün daraş yadılar mənim mahnılarıma. Qalxdım ayağa, inşallah öz haqqımı tələb edirəm. Amma bu gülüm deyil də, bu başqa mahnıdır. Bu da elə gülüm gülüm də bunun içində var. Yəni gülüm sənin üçün, ölüm sənin üçün. Hə. Yəni bunu mən, yəni Əli şairin öz vəsf elədiyi, həsr elədiyi bir oturub ətraflı danışarıq indi. Elnur bəy, gülüm mahnısının üçüncüsünü bəstələmişəm. Sözləri də hazırdır. Kartımı göndərim, bir hatırsız, yoxsa niyam salamı ilə özüm danışım. Gülüm mahnısının birincinin də sözləri, musiqisi mənə aid idi. İkinci, ölüm sənin üçün. Mahnısıyla nöqtə qoydum hər ikisinə də. Ondan sonra oxumağım məncə yeri yoxdur. Ay, nöqtə. Özüm öz mahnıma nöqtə qoydum.